Ay, kız senden yaşlısına be be. Gözün aydın. Sen hala veririm hala. Onu senin bilirsen, hala getirirsen. Toyun olacak, ey toyun. Az oyna da. Bile sen şunu olsun arkadaşlar. Niye sevindin sen? Az el olmanlardan tapacaksan. He, varlı karlı. Ana, axı mən... He, uşaqsan. Yo, uşaq deyilsən, sənin tayların çoxdan ərə gedib. Hay, hay. Bəs dağladın. Eşən, heç olmasa icazə ver, gedim atam bilə. Qələt eləyirsən sən də, sənin atan da. Eşən, axı mənim də hüquqlarım var. Hüquqları evlənməmişdən qabaq biləydin. Hüquq, yox bir. Eşən, Eşən. Eşən. Kaş ki hüquqlarımı evlənməmişdən qabaq biləydim. Anam, mən ərə getmək istəmirəm. Mən təhsilimi davam eləmək istəyirəm. Həkim olmaq istəyirəm. Mən öz hüquqlarımı bilirəm. Siz məni məcbur ərə verə bilməzsiniz. Nə? Sən nə danışırsan? Mən nə danışdığımı yaxşı bilirəm.